Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Qurban bayramı münasibəti ilə deputatlar da yaddan çıxmadı. Elə məhz bu səbəbdən Milli Məclisin deputatlarına əlavə pul ödənildi. Belə ki, Qurban bayramı ilə əlaqədar olaraq deputatlara aylıq maaşdan əlavə 549 manat verildi. İqtisadçı ekspert Samir Əliyev iyulun 14-30 tarixlərində ölkə üzrə koronavirusa yoluxanların sayının dəyişmə dinamikasının qrafikini tərtib etdi. Belə ki, ekspert bu tarixin təsadüfi seçilmədiyini bildirdi. Stat, həmin gün ölkənin hər yerində ordumuza dəstək aksiyaları keçirildi. Təbii ki, sosial məsafəni qorumaq və maska taxmaq arxa plana keçdi. Gözləmək olardı ki, bu tarixdən sonra yoluxma sayında əhəmiyyətli artım olacaq. Yoluxma sayının hətta 4 rəqəmli həddə çatması da real görünürdü. Ancaq statistik rəqəmlər xoşbəxtlikdən əksi istiqamətdə dəyişməyə başladı. Yoluxma sayının 600-ə çatacağı təhlükəsi aradan qalxdı və say 300-ə doğru düşməyə başladı. Aksiyadan 17 gün keçib. Virusun inkubasiya dövrü isə 2-14 gün müddətində olduğundan aksiyada yoluxanlarda indiyə dək simptomlar özünü göstərməli idi. Ancaq statistikada azalmanı görürük. Statın sonu. Daha sonra Samir Əliyev buradan iki nəticəyə gəldiyini vurğulayıb. Birincisi, sosial məsafənin qorunmaması və maska taxılmaması yoluxmanı artırmır. İkincisi isə statistika real mənzərəni göstərmir və yoluxma sayı gizlədilir. Sonda isə ekspert ikinci versiyanın daha real olduğunu qeyd etdi. Bakının mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yollarında gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bu barədə isə paytaxtın kommunal strukturlarından verilən məlumat da bildirilib. Bunun da əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahiş olunur. Ukrayna prezidenti Vladimir Zelenski Hanukka, Rosh Hashana, Ramazan, Qurban bayramı və Qərb xristianlarının Pasxa bayramına dövlət bayramı statusu verilməsi məsələsinə baxmaq üçün Ukrayna hökumətinə göstəriş verib. Zelenskinin sözlərinə görə bu təşəbbüs vətəndaşların hüquq və azadlıqlarının təmin olunmasına kömək edəcək. Bütün dindarlar üçün bərabər hüquq və imkanların reallaşmasına öz tövbəsini verəcək. Ukrayna 112 telekanalının verdiyi məlumatda isə Zelenskinin Qurban və Ramazan bayramlarının dini bayram kimi qeyd edilməsini ilk dəfə may ayında Kırım Tatarlarının nümayəndələri ilə görüşdə elan etdiyini bildirib. Parlament seçkiləri dövründə Fuməzi yazdığına görə həbs olunan Fuad İsmailov yenidən polis şöbəsinə çağrılıb. Bu barədə gənc fəalın özü Facebook səhifəsində paylaşım edib. Parlament seçkilərinə etiraz olaraq Mərkəzi Seçki Komissiyasının önündə Fuməzi yazan fəal artıq ikinci dəfə həbs olunub. Xatırladaq ki, Fuad İsmailov ilk dəfə martın 7-sində İnzibati Xətalar Məcəlləsinin 206-cı şəxsi istehlak miqdarında narkotik saxlama maddəsi ilə 60 günlük həbs olunub. O, birinci həbs zamanı məhkəmədə bildirmişdi ki, narkotik maddə saxlamaqda ittiham olunsa da, polis bölməsində ona ancaq siyasi məsələlərlə bağlı suallar verilib. İkinci dəfə isə mayın 22-sində saxlanılıb və Suraxanı rayon məhkəməsinin qərarı ilə ona 2 aylıq inzibati həbs cəzası verilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.